16-cı Amerika prezidenti Abraham Lincoln'in sözlərindən seçmələr. Alqışlara inanmayan, çoxluq alqışlayırsa yaxşıdır, gözəldir. Amma əgər alqışlayan əllər yaltaqların əlidirsə, digər sözü, aynaya baxdığında başqa birini görmək istəmirsənsə, özün kimi ol. Mənə oxuduğum kitabların ən gözəlinin hansı olduğunu soruşurlar. Oxuduğum kitabların ən gözəli Anamdır. Xatırladım ki, Abraham Lincoln 8-9 yaşında anasını itirib. Başqa dövlətləri azadlıqdan məhrum edənlər gec-tez özləri azadlıqdan məhrum olurlar. Başqalarının azadlıqlarını tanımayanlar azadlığa layiq deyirlər. Bir ölkə yarı kölə, yarı azad insanlardan oluşursa, o ölkədə yaşanıla bilməz. Dünyanın böyük adamları məktəblərin, universitetlərin ən böyük tələbələri, şagirdləri deyildir. Çox vaxt ən böyük məktəblərdə, universitetlərdə həyatın ən böyük insanları çıxmaz. Əgər bir ağacı kəsmək üçün bir saatim olsaydı, onun ilk 45 dəqiqəsini baltamı biləməyə həsr edərdim. Gələcək sənin aldığın qiymətlər, keçmişin isə imtahanındır. Gələcəyin ən yaxşı yanı hər gün təkrar gəlməsidir. Çətinliyə demək olar ki, hər insan dayana bilər. Fəqət bir insanın xarakterini sınamaq üçün ona vəzifə vermək lazımdır. Xətadan qorxan bir insan heç bir şey etməz. Xarakter ağac, şan və şərəf isə o ağacın kölgəsidir. Danışıb da axmaqlığınızı, cahilliyinizi ortaya qoyacaqsınızsa, heç danışmayın. Həmçinin övladının müəlliməsinə xitaban deyib ki, məktəbdə xəta etməyin hilə etməkdən daha onurlu olduğunu ona öyrət. Siz içkini müdafiə edə bilərsiniz, amma içki sizi heç vaxt müdafiə edən deyil. Sabah geridə qalan ömrümüzün ilk günüdür. Əslində, Abraham Lincoln daha çox maraqlı, faydalı sözləri var, lakin bu qədərdən kifayətləndim.